Əlbət, indi atəşkəsdir, işğal dayanıb və bugünün Azərbaycanı nasist tapdağında olan 70 il əvvəlin Fransasına bənzətmək ağıllara da gəlmir. Ancaq rejissor Ruimal'ın 1973-cü ilə çəkdiyi La Combulusien filminin eyni adlı qəhrəmanının riqqətə gətirən deqradasiyası müasirlərimizin əksəriyyətinin tutduğu mövqe ilə birə-bir səsləşməkdədir. Yarısı nasistlərin, yarısı kollaborasiyanistlərin nəzarətində olan o Fransada da zahirən sakitlik idi və ara sıra qırmızı partizanlar, makilər bu sükutu pozurdu. Belə bir vaxtda cənub qəsəbələrinin birində ki xəstəxanada süpürkəsi işləyən və yeksənəylikdən bezən yeniyetmə La Combulusien həyatına rəngarənglik qatmaq qərarına gəlir. Onun ilk seçimi partizanlara qoşulmaq. Lakin partizanların sırasında ona yer tapılmayanda istiqaməti diametral dəyişir. Bugün antifaşist olmaq istəyən Lucien bir gün sonra artıq Gestapo'da çalışmağa başlayır. İlk işi də kətdəki müəllimi makilərin əlaqələndiricisi Leitnant Volteri satmaq olur. Sonra da biganə şəkildə dayanıb Volterə verilən işgəncələrə baxır. Ruimal bu filmi ilə əxlaqi deqradasiyanın rəsmini çəkir. Həm də tələsmədən, emosiyalara qapılmadan, soyuq dəqiqliklə. Bu deqradasiya elə təbii və banaldır ki, onun kütləviliyinə inanmaya bilmirsən. Yəni o illərin Fransası üçün La Combulusien istisna yox, qayda kimi görünür. Seçimləri sırf təsadüfün təkanı ilə baş verən, içlərində heç bir əxlaqi sütunu daşımayan balaca insanlar üçün seçimi dəyərlər və vətənpərvərlik hissi yox, mənfəət və başqaları üzərində hakimiyyət hissi şərtləndirir. Bu, qorxulu nəticədir. Yəni, adi fərdlərin seçim azadlığı olanda onlar topluma, vətənə gərək olanı yox, öz fiziki ehtiyacların ödənməsinə yardım edəni seçirlər. La Combulusien'in misalında bu metamorfoz, onun formalaşdığı mühitin və dövrün əxlaqi və mənəvi boşluğunun nəticəsidir. Cəllada çevrilən, acımasız, təmkinli qatil Lucien'in vaxtının çox hissəsi Gestapo'da çalışanların əyləncə yerinə çevrilmiş mehmanxanada və nasistlərdən gizlənən Yahudi dərzi Albert Horn'un kirayə mənzilində keçir. Gestapo'da o, makiləri və yahudiləri dənləyir. Xorun evində isə onun qızı Fransı simvolik addır, sevir və dərzini Gestapo'ya satır. Mənəvi dəyərlərin tam iflası və hətta rudimentar ölçüdə belə insanlıq hislərinin qalmaması, atrofiyası. Elə Ruimal da filmin baş qəhrəmanının adını nasizmin məğlubiyyətindən sonra edam olunmuş kollaborasiyanistlərin adından düzəldib. Yəni, yenə də həm xeyrə, həm də şərə eyni dərəcədə biganə olan və hansına xidmət etməsi təsadüflə mənfəət hərisliyindən asılı olan Lucien, o illər Fransasının simvolu olmasa da, hər halda geniş yayılmış obrazdır. Bunu isə Ruimala çoxları bağışlamadı. 1973-cü ildə çəkilən və bir il sonra ekranlara çıxan film rejissoruna hər tərəfdən tənqid atəşi gətirdi. Onu Fransa xalqının nasizmə qarşı mübarizəsinin miqyasını kiçiltməklə susladılar. Halbuki ondan da əvvəl Emmanuel Dastey 7 ilin 7 anı kitabında bir fransız zabitin sözlərini misal çəkmişdi. Fransa ordusu uduzmayıb, çünki uduzmaq üçün vuruşmaq lazımdır. Biz isə vuruşmamışıq. Ruimal'ın filmi yadıma Vasili Bukov'un Satnikov povestini salır. Əsər 1980-ci illərdə dilimizə tərcümə olunub və Azərbaycan jurnalında dərc olunub. Onu elə oradan, orta məktəb illərində oxumuşdum. Bukovun əsərində əsir düşən əsgər Rıbaq faşistlərin tərəfinə keçir. Bununla həm özünü ölümdən xilas etməyi düşünür, həm də planına görə elə ilk fürsətdəcə faşistlərin yanından qaçaraq partizanlara qoşulmaqla Satnikovun qisasını alacaq. Satnikovu dar ağacından asırlar, kəndiri onun boynuna keçirmək isə Rıbaqa əmr olunur. Rıbaq dostunu edam edir, cinayət ortağına çevrilir və elə bu da onun geriyə yolunu bağlayan ilk hadisə olur. Sonunda anlayır ki, heç vaxt faşistlərdən qaçmayacaq və barışır. Bu hətta sərfəridir də. Rıbaqdan fərqli olaraq La Combulusien'in seçimi tamamilə könüllüdür və o, bir anda vicdan azabı çəkmir. Əvvəl-axır, hər kəs öz daxilindəkilərlə yaşayır. Sartre yazırdı, Lucien'in daxilində isə heç bir əxlaqi dəyər və mənəvi əyləc yoxdur. Müharibələr təkcə işğalla, ordu silahlarla, orduların hərbi əməliyyatları ilə aparılmır. Şərə yuvarlanan istənilən məkanda müharibədir. Çünki qırmızı makilər və leytenant volterlərin kökünü heç bir rejim kəsib qurtara bilməz və bu gündəlik müharibələrdə La Combulusien'ə həlledici rol yazılıb. Kütləvi Lucienləşmə şərin mövcudluq şərti və hakimiyyətin dayağıdır. Bugün Lucien darıxdığından özünü dırnaq arası demokratiya uğrunda mübariz elan etmək istəsə də, bunun yox, məhz əks mövqenin mənfəət təhlükəsizliyi və başqaları üzərində hakimiyyət hissi gətirdiyini dadan kimi seçimini şər tərəfə edəcək. Səbəb isə Ruimal'ın filmindəki kimidir, dövrün əxlaqi və mənəvi boşluğu.